3 gündən bir növbət tutan bir işdir. Üç növbətini çarşənbə axşamı tutduğuna görə 20-ci növbəti hansı gün tutar? Həllə. 20-ci növbətini 20 / 3 = 60 gün sonra tutar. 1 həftə 7 gün olduğundan 60 / 7 = 8 qalıq 4. Qalıq 0 olsadı 21-ci növbətini çarşənbə axşamı tutardı. Qalıq 1 olsaydı 20-nin növbətini çarşənbə günü tutardı. Qalıq 2 olsaydı 20-nin növbətini cümə axşamı tutardı. Qalıq 3 olsaydı 20-ci növbətini cümə günü tutardı. Qalıq 4 olduqda 20-ci növbətini şənbə günü tutardı.